Vətən müharibəsində yaralanmış Qəbələ rayon sakini Elçin Səmədov və ailəsi evlə təmin olunub. Belə ki, Gilan Holding şirkət tərəfindən Qəbələ şəhərinin mərkəzində yeni tikilmiş binalardan birində bütün şəraiti olan 3 otaqlı mənzil hərbiçimizə veriləcək. Sabahdan o sənədləşməsini eləyərik, içində də nə lazımdır alıb qoyarıq. Siz götürərik ora. Qeyd edək ki, sosial şəbəkələrdə yayılan görüntülərdə yaralı qazimizin kiçik bir evdə anası və iki qardaşı ilə birlikdə kirayədə yaşadığı qeyd olunub.